Azərbaycanda idmanın inkişafına daim böyük diqqət göstərilir. Yüksək səviyyəli idman infrastrukturlarının yaradılması, Olimpiya idman komplekslərinin inşa edilərək vətəndaşların ixtiyarına verilməsi və ölkə rəhbərliyi tərəfindən idmanın kütləviliyinin təmini bunun təzahürüdür. Azərbaycanda keçirilən dünya və Avropa çempionatları, nüfuzlu idman yarışları bir daha sübut edir ki, Azərbaycanda idman uğurla və sürətlə inkişaf edir. Dövlətin idmana olan qayğısı baxımından Azərbaycan dünyada öndə gələn ölkələr sırasındadır. 2022-ci ildə idmançılarımız beynəlxalq yarışlarda 800-dən çox medal qazanıblar və onlardan 300-ə yaxını qızıl medaldır. Uzağa getməyək. Azərbaycan idmançıları təkcə 2023-cü ilin aprel ayında nüfuzlu beynəlxalq yarışlarda ümumilikdə 164 medal qazanıblar. Bunlardan 57-si qızıl medaldır. Ölkəmizin ardıcıl olaraq beynəlxalq yarışlarda iştirakı və uğurlar qazanması beynəlxalq aləmin Azərbaycandakı idman hərəkatına olan diqqətini artırıb. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda idmanın inkişafı istiqamətində ciddi tədbirlər həyata keçirilir. Bu sahə dövlət siyasətinin prioritetləri sırasında mühüm yerlərdən birini tutur. İdman qurğularının yaradılması geniş şöhrət alıb ölkəmizdə və bunu elə mən prezident olmadım dövrdən bu təşəbbüsü irəli sürmüşdüm və o gündən bu günə qədər 50-dən çox şəhərdə müasir qurğular inşa edilib və indi demək olar ki, hər bir rayonda idmanla məşğul olmaq üçün şərait var. Bir neçə Olimpiya idman kompleksi indi inşa edilir, yaxın 1-2 ilə onlar da tamamlanacaq. Və eyni zamanda deməli, bölgələrdə yaşayan gəncləri idmana cəlb etmək üçün daha fəal olmalıyıq, əlbəttə. Çünki idman həm ölkənin şöhrətini ucaldır, eyni zamanda mənim üçün bu daha çox kütləvi mənadar. Çünki idmanın kütləviliyi daha çox vacibdir. Çünki idmanın kütləviliyi sağlam nəslin yetişməsi deməkdir. İdman sferasının inkişafı ilə əks qütbdə dayanan hallar isə təəssüf ki, bəzi qeyri peşəkarın dırnaqarası fəaliyyəti nəticəsində meydana çıxır. Sumqayıtda 7 yaşlı uşağın ölümünə səbəb olan Mehman Xəlilovun hərəkətləri dediklərimizin təsdiqidir. Onun məşq zamanı uşaqlarla çobud, hətta vəhşicəsinə rəftarı lisenziya məsələsini yenidən gündəmə gətirir. Bəs lisenziyası olmayan şəxslər məşqçiliklə məşğul ola bilərlər? Ümumiyyətlə, bu proses necə tənzimlənir? Məşqçilərlə bağlı xüsusi qeyd olunur ki, yarışa çıxarıla biləcək, yəni yarışa çıxartmaq üçün həmin məşqçi lisenziya almalıdır. Misal üçün, hər hansı bir idman növü üzrə, misal üçün sambo götürür. Hansı ki, bizdə bu günümüzün gündəm sambo oldu, ona görə sambo və yaxud da olimpiya və yaxud qeyri-olimpiya idman növü olsun. Artıq o gəlib idmançını yarışa çıxartmaq üçün o idmançı da qeydiyyatdan keçməlidir. Onun məşqçisi də lisenziya almalıdır. Misal üçün, bir çox federasiyalar artıq bu işə başlayır. Bu arada, məsəl üçün, xüsusi olaraq qeyd etmək istəyərdim. Gimnastika Federasiyasını, Cüdo Federasiyasını, artıq Gimnastika Federasiyasında bu sistem illərləndir oturuşub. Orada artıq onlayn da, hətta onlayn da sistemləri var ki, daimə onların məşqçiləri öz təhsillərini artıra bilərlər və sonra məşqçi etmək üçün lisensiya alandan sonra artıq gedib o məşqçi kimi çalışa bilər. Bəs idman zallarında az yaşlılarla necə məşğul olmaq lazımdır? Bu suala cavab tapmaq üçün paytaxtda fəaliyyət göstərən idman zallarına baş çəkdi. Peşəkar məşqçilər tərəfindən uşaqlarla necə rəftar edildiyini, onların təhlükəsizliyinin yüksək səviyyədə qorunmasını müşahidə etdi. Hər bir idman növündə uşaqların məşqə qəbul olunan zamanı məşqçilər və idman cəmiyyətləri müəyyən qaydalara riayət edirlər. O qaydalar həm cəmiyyətlərin, federasiyaların, başqa idman qurumların daxili qanunları və daxili əsaslarda qurulan təlimatların üzərində qurulur və ona hər bir məşqçi əlbəttə ki, ciddi əməl edir. İdmana yazılarkən hər bir yəni potensial idmançı, yəni ki, poliklinikada durduğu deməli, qeydiyyatda olan, o gətirir, təqdim edir sağlamlıq haqqında arayış. Müəyyən həkimlərdən keçir və ondan sonra cəmiyyətin özünün həkimində qeydiyyata düşür və sonra məşqə daxil olur. Birinci müəllimin diqqətidir.
Həm uşağın zala gəlməsində müəllim baxır, uşaq hansı səviyyədədir, hansı məşqi keçmək lazımdır. Sinatala birinci, yəni gələn uşaqları müəllim məsələdir ki, ən boksa gəlirsə, müəllim valideynə əlavə uşaqdan sual cavab verir. Hansı idman növünü istəyirsə, bəlkə valideyn məcbur gətirir, hökmən mənim oğlum boksa gəlməlidir. Uşaq özü deyir ki, mənim özüm istəyirəm, yəni boksla məşğul olmaq. Odur ki, əvvəlki məşqlərimiz belədir ki, yəni ümumi fiziki hazırlıqlarını artırırıq, şən statları, oyunlar veririk ki, uşağı həvəsləndirmək üçün. Ondan sonra yavaş-yavaş vaxt ötə-ötə proqramlar veririk. Bir də müəllim, yəni psixoloq olmalıdır, uşağın dilini tapmalıdır. Uşaq özümüzkidir. Azərbaycanda bədən tərbiyəsi və idman hərəkatının idarə olunması prosesi günün tələbləri səviyyəsində inkişaf etdirilir. Dövlət üzərindən düşən öhdəlikləri tam yerinə yetirir. Peşəkar idmançılar da, məşqçilər də üzərindən düşən öhdəlikləri yerinə yetirməli və Azərbaycan idmanının inkişafı üçün əlindən gələni etməlidir.